Kanalımıza müraciət edən Tərtər rayon sakini Bəhram İsmayılov bildirir ki, 44 günlük vətən müharibəsi ərzində ailəsi ilə birlikdə yaşadığı vaqon top mərmisi səbəbilə yararsız hala düşüb. Bununla bağlı aidiyyatı qurumları olan müraciətləri isə nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. İkinci Qarabağ müharibəsində, 44 günlük müharibədə, vətən müharibəsində vaqonda yaşayırdıq. Gördüyünüz kimi dağılıbdı, evimizdəki yarımçıq qalıbdı. Sabir müəllim var şirkət. Materialı düzənməli vermir, ala yarımçıq verir. İcra həkimiyyətinə gedib müraciət edirəm. Yaxşı olacaqdır, deyir. İki dənə körpə uşaqla qalmışam məktəbdə, özüm də xəstədəmam. Dəfələrlə müraciət edirəm, gedib deyirəm, deyir, vermişik. Amma nə verilibdir, heç nə ortada yoxdur. Bir ki, otaq budur, ala yarımçıq qalıbdır burada. Bunun qabağının zalıdır, ol verilməlidir, vermir. Almaturları mən gedib Allahın dostun cibimdən gedib, karkazın dəmirlərini özüm almışam bağlamağa. Simenti ona kimi çatmayan da onu gedib özüm almışam. Mismarı alıb gətirmişəm ki, kubiki dubil mismarını zadını. Heç bir şirkət mənə belə bir köməkdarlıq eləmir. Deyir, vermişik də verdiyimiz bəs öləmirsə, verəcəyində material yoxdur və s. ayrılmayıb, nə eləməyibdir. Deyirəm, burada bir belə material var, verilməlidir, tikilməlidir. Mən də qalmışam çöldə. Deyirsən, getkinə biz gəlib verəcəyin, gələn, baxacaq, baxış keçirəcəyin, təzədən bir gələrsən. Mənə heç kim baxmır, köməkdarlıq eləmir. İki dənə körpə uşaqla qalmışam məktəbdə, çöllərdə. Məktəbdə açılıb, bir məktəbdən çıxar deyəcəklər mən. Mən harada qalmalıyam? Müstəqim müəllim, Sabir müəllim, sizədir sualım. Deyim görüm, harada qalmalıyam? Çöldə yaşamalıyam. Gələcəyin iki dənə əsgərini böyüdürəm. Mən sən deyirsən ki, mən əsgərini vermə aparım, döyüş aparım. Vaqon idi, bu yaşayırdım. Qohum əqrəbə valideynlərim kömək elədi. Vaqonda yaşayırdıq. Müharibə zamanında top gəldi, düşdü, dağıtdı. Vaqonu qabağını düzəltmişdim, dəmirdən, şiferdən, qırıqlarından düzəltmişdim. Bu top gəldi, düşdü, içərisinə dağırma dağın eləmişdi. Vaqon qapısıdır, içərisidir, patolog uzadı, tökülmüşdü. Bir dənə mənə verdiyi patolog şeydir, vaqonun üstünə şiferi veribdi, bəli. Reka da verdiyi şiferə yarımır. Elə eləcə nə şiferi elə belə qoymuşam üstünə ki, içərisinə yağmasın. O reka da yarımır. Usta deyir, mən onun mismar vuran kimi patlayacaqdır. Gedirəm ora, deyir ki, biz nağarmalıyıq. Deyirəm ki, mən eləməmişəm ki, 44 günlük müharibətən müharibəsində yaxşı pis yaşayırdım. Deyirəm sizə, mən demirdim ki, mənə ev verin, eşik verin. 44 günlük müharibədə, vətən müharibəsində, 2-ci Qarabağ müharibəsində dağılıbdır. Mənim də sizdən istədiyim odur ki, mənə köməkdarlıq eləyəsiniz. Mən gəl, iki dənə balamı çöldə, məktəbdə böyüdürəm, xəstədəmam. Mən hel qutusu, iş qabiliyyətim yoxdur, hel qutusu zad yığıb, ondan saxlayıram ailəmi, uşağımı. Mənə heç bir köməkdarlıq eləmirlər. Mənim əsas şikayətim Azqrant şirkətindəndir. Mən bax, meşimi yarımçıq qoyurlar. Mənə zulüm verirlər, əzab verirlər. Kim bunu vermişik, bizi narahat eləməkinə. Nə dəqiqə başına gəlib bizi... Mən sənin dəqiqə başına gəlib ona görə bezdirirəm ki, mənim işimi görür, axıra kimi çatdırmırsan. Prezidentimizdən xahiş eləyirəm, ölkənin başçısından, Azqrant şirkətinə, bu işlə məşğul olanlara xahiş eləyirəm. Tapşırıq versinlər ki, mənim bu evimi düzəltsinlər, mən də yığılım içinə. Məni bezdiriblər. Gedirəm ora, bir dəfəm taxta verirlər, bir dəfəm şifer verir, bir dəfəm daş göndərir, biraz bir qum göndərir. O da görmür. Hölgü qalır yarımçıq. Usta gedir, gəlir. Ustanın da pulu 3 manatdandır. Mənə da 2 manat 50 qəpikdən deyir ki, sənin ustanın pulunu 2 manat 50 qəpikdən veriləcəkdir. 2 manat 50 qəpikdən, mən 50 qəpikdən gələcəyimdən gedəm ondan, bundan dilənəm, köməliyəm, xayiş eləyəm ki, mənə köməkdarlıq, inək qovum əqrəbə. 2 manat, 3 manatı düzəldi, 50 qəpikdən bunun kvadratını mən düzəldən verəm ustanın pulunu. Mənə baxan yoxdur, xayiş eləyirəm cənab prezidentimizdən. İlham Əliyevdən, Vitsiya Prezidentimiz Mehriban xanım Əliyevdən Azqrant şirkətinə belə deyək də, məmurlarla, müəllimlərindən ki, mənim işimi yarımçıq qoymasınlar. Mənə deyirlər ki, prezident vəsaitləri ayrılmayıbdır, sənə də buna görə biz köməkdarlıq eləyə bilmirik. Baxdı ki, prezidentimiz vəsaiti ayrılıbdır, bizi də prezidentimizin üstünüzə qışqırdan Tərtər rayon icra hakimiyyətidir, Azqrant şirkətinin işçiləridir. Kim prezident vəsait ayırmayıbdır, sağa nə verməliyik? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.